Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqovun rəhbərlik etdiyi nümayəndə heyəti Şimali Makedoniya Respublikasına səfər edib. Səfər çərçivəsində Tahir Budaqovla Türk Demokratik Partiyasının sədri, Şimali Makedoniya-Azərbaycan parlamentlər arası dostluq qrupunun üzvü Beycan İlyas arasında görüş keçirilib. Görüşdə Beycan İlyas qarşılıqlı səfərlərin istər ölkələr, istərsə də siyasi partiyalar arasında münasibətlərin inkişafı baxımından önəmli olduğunu vurğulayıb. Beycan İlyasov Azərbaycan partiyası ilə Şimali Makedoniya Türk Demokratik Partiyası arasında imzalanmış əməkdaşlıq memorandumundan irəli gələn vəzifələrin yerinə yetirilməsinin iki tərəfli əlaqələrin dərinləşdirilməsi baxımından mühüm əhəmiyyətə malik olduğunu bildirib. Tahir Budaqov da öz çıxışında partiyalar arasında əməkdaşlıq əlaqələrinin genişləndirilməsinin Azərbaycan-Şimali Makedoniya münasibətlərinə mühüm töhfə olduğunu vurğulayıb. O qeyd edib ki, Azərbaycan bölgədə yeni geostrateji reallıqlar yaradıb və yeni mərhələdə dost, tərəfdaş ölkələrlə münasibətlərin inkişafı üçün ardıcıl addımlar atır. Qarşılıqlı səfərlərin həyata keçirilməsi, fikir və təcrübə mübadiləsinin aparılması və bir sıra digər addımlar isə partiyalar arasındakı münasibətlərə dinamizm gətirir. Görüş zamanı həmçinin qarşılıqlı maraq doğuran bir sıra digər məsələlər müzakirə edilib.